2023-cü ildə Ermənistanda ağır cinayətlərin sayı 2022-ci illə müqayisədə 90,7% artaraq 798 fakt təşkil edib. Cinayətlərin sayının kəskin artması qanunvericilikdəki dəyişikliklərlə bağlıdır. Trend erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu barədə Ermənistanın başnaziri Nikol Paşinyan hökumətin aprelin 12-sində keçirilən iclasında söyləyib. Onun sözlərinə görə, əvvəllər ölkədə törədilən cinayətlərlə bağlı konkret siqnal olmadığı üçün cinayət işi açılmırdı. İndi isə hər bir cinayət əməlinə görə iş açılır və cinayət işi başlanılır. İndi məlum olur ki, xüsusilə ağır cinayətlərin sayı kəskin artıb. Xatırladaq ki, 2023-cü ildə Ermənistanda xüsusilə ağır cinayətlərin sayı 798 və ya 90,7% artaraq 1678 olub. Bu cinayətlərin üstünün açılması faizi isə çox aşağıdır. Со стороны дашнуть.